dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Azərbaycan Uşaqlar Birliyinin rəhbəri Kəmalə Ağazadədir. Xoş gəlmişsiniz Kəmalə xanım. Xoş gəlmişsiniz olsun. Əvvəlcə, bir müddət əvvəl Qubada yaranan, baş verən olayla bağlı soruşmaq istəyəcəm. 10 yaşlı Nuray Bayramzadənin vəziyyətinlə bağlı. Siz həmin rayona getdiniz, görüşdünüz, maraqlandınız olayla. Vəziyyət nə idi? Problem nə idi orada? Problem artıq illər boyu çəkən mübahisələr uşağın ataya verilməsi ilə bağlı idi. Uşağın anası dünyasını dəyişir, ondan öncə ata ilə nikahı pozulur və atanın razılığı olmadan uşaq xalaya qəyyumluğa verilir. Halbuki o dövrdə artıq ata aliment ödəyirdi, ata uşaqdan görüş də istəyib, amma xala bu şəraiti ata üçün yaratmamışdı. Və 6 il gedən mübahisələr, çəkişmələr nəticəsində məhkəmənin qərarı da çıxır ki, qəyyumluq ləğv olunsun, xalanın qəyyumluğu ləğv olunsun və uşaq ataya verilsin. Amma bu illər ərzində dəfələrlə uşaq qaçırdılır, uşaq gizlədilir, uşaq ata ilə ünsiyyətə verilmir və uşaq o qədər məlumat, xoşa gəlməz məlumat alır ki, ata pisdir, ata səni belə eləyəcək, çünki vaxtında ananı da belə eləyib və biz gedib araşdıranda məlum oldu ki, bunun arxasında daha çox uşaqdan alət kimi istifadə edərək öz maraqlarını güdmək dayanır. Nurayın vəziyyəti bəli, çox ağır idi. Çünki o qədər söz söhbətlərin içində uşağa aid olmaya biləcək söhbətlərin içində uşaq olur və uşaq artıq bütün informasiyanı, bu düzgün informasiya da olsa, yanlış informasiya da olsa artıq onun şüurunda formalaşır və uşaq düşünür ki, ata ancaq onu düşməlidir. Biz araşdırdıqdan sonra bununla bağlı mətbuatda da məlumat verdik və əsasən mən sosial şəbəkədə hadisəni gördüyüm kimi və təhlilim kimi də qeyd elədim. Məni bir çox qınayanlar oldu ki, siz atanın mövqeyindəsiniz. Bir mövqədə dayanmaq mümkün deyil. Hər iki tərəfi dinləmək lazımdır və hər iki tərəfi analiz etmək lazım idi. Araşdırma aparmaq lazım idi. Mən atanın iş yerində belə araşdırmalar apardım. Yəni, insan cəmiyyət üçün yararlı bir insandır, normal ailə başçısıdır. Nə qədər boyun ailələr var ki, uğursuz olub həyatları ayrılıblar, ikinci dəfə ailə qurub, amma normal həyatını sürür, birinci ilə də normal ünsiyyəti var. Amma bu günləri cəmiyyət bir tərəfli baxdıqca bu cür nuraylarımızın taliləri ilə ortada açıq olaraq qalacaq. Və nəticə itibarilə kanallardan birində onların barışığı həyata keçirildi hər iki tərəfin və çox güman ki, yaxın zamanlarda biz həmin ailəyə bir də monitoringa gedəcəyik. Görək artıq vəziyyət necədir. Ən azından uşağın ünsiyyəti valideyninlə normal şəkildə yaradılarsa, uşaq özü də artıq dərk eləyəcək zamanıdır. İndi o kiçik bir qızdır və bütün olayların içində olan bir uşaqdır. Bugün əgər kiminsə hansısa bir maraqları varsa, olarsa bunu uşaqdan kənarda eləsinlər. Çoxları dedi ki, orada uşağa şiddət. Uşağa əslində şiddətdən çox orada iki tərəf arasında mübahisələrin ortasında qalan bir uşaq var idi. Bir çoxları onu gözdü ki, ay, belə döydülər, incitdilər. Orada döyülmə deyildi. Bəli, bugün uşağı belə o şəraitdə valideynə vermək çox səhv bir addım idi. Uşaqla psixolog işləməli idi, uşaqla sosial işçi ünsiyyət qurmalıdır və uşağı ata ilə görüşə hazırlamaq lazım idi. O olmadıqda əlbəttə belə hal baş verəcəkdi. Bu yönləri bu bir fakt idi ki, internetdə yayımlandı, sosial şəbəkələrdə paylaşıldı, bu görüldü. Amma bu yön məhkəmələrdə bizim nə qədər belə hallar var ki, elə məhkəmə zalında uşaqlar alınıb, ya ataya verilir, ya anaya verilir, bunun travmasını ancaq uşaq yaşayır. Əlbəttə, burada qanunda, əslində Nuray hadisəsində icraçılar belə qanuna zidd heç bir addım atmamışdılar. O videonun özü bir montaj olunmuş video idi və kimin marağındaydı o şəkildə bir video ortaya çıxsın. Bax, bunun özü çox maraqlı idi, çünki bir tərəf zərbə almışdı, digər tərəf isə qalib kimi görünürdü. Nurayın məsələsi bir problemə diqqət çəkdi, boşanmalara. Ölkədə boşanmaların sayı artan xətlə son illər davam edir. Sizcə, səbəblər nədir? Bu dərəcədə kəskin şəkildə boşanmalar artır.
Səbəbi birinci növbədə ailə planlaşdırılması düzgün qurulmur. Bugünləri artıq sosial proqramlarda da bu daha çox səslənir. Qadın gəlir, qeyri-rəsmi nikahdadır, gəlir və bildirir ki, mən artıq hamiləyəm və ya məni qoyub gediblər. Nə qədər müddət idi tanış ediniz? 20 gün idi, tanış olmuşduq və ailə qurmuşduq. Əslində, bu ailə deyildi. Bu sadəcə iki şəxsin birgə yaşaması idi və burada heç qeyri-rəsmi nikah da deyildi. Sadəcə bir yerdə yaşayan iki insan idi. Onlar özlərini ailə kimi belə görməmişdilər. Rəsmi nikahlarda da elə ailə planlaşdırılması düzgün aparılmır. Bizim ənənələrimiz qanunlarımızdan üstündür. Problem buradadır. Ənənəmiz odur ki, valideyn müdaxilə eləyir. Hə, bax, bu yaxşı variantdır. Buna getmək olar. Amma heç kim araşdırmır ki, bəlkə o ailədə hansısa bir problem var. Bəlkə oğlanın və ya qızın hansısa problemləri var. Bugün nəyə görə Azərbaycanda talasimiya bu qədər baş alıb gedir? Çünki ailə planlaşdırılan zaman onların elementar qan testləri belə indi başlayıb bunu həyata keçirdilər. Amma əvvəllər bu yox idi. Ailə planlaşdırılması çox önəmlidir. Onun təməli nə qədər düzgün qurularsa, boşanma halları da bir o qədər az olar. Bu günləri məsuliyyət, valideyn məsuliyyətini dərk etməyən gənclər ailə qururlar. O məsuliyyəti aşılamaq lazımdır. Əgər bu yoxdursa... Məsuliyyəti kim aşılamalıdır? Marifləndirmə yolu ilə cəmiyyətdə bu aşılanmalıdır. Bu dövlət proqramları olmalıdır. Bu bir ideologiya olmalıdır. Ailələrin özləri bunu formalaşdırmalıdır. Bu günləri axı bizim nə qədər dəyərli insanlarımız var ki, onların ailə modellərini təbliğ eləmək lazımdır, onu göstərmək lazımdır. Biz hər zaman, mənim yaşlılarım daha çox keçmişdə yaşadığımız o ideologiyanı təbliğ eləmək istəyirik ki, bax, o dövrdə belə idi. Əslində, bu dövrdə də onu eləmək olar. Azərbaycan boşanma saylarına görə, bəli, artıq Avropa ölkələrinə qədər gəlib çıxıb o statistika baxımından. Bu günləri bizim ənənələrimiz cəmiyyətdə çox xoşa gəlməz bir fikir formalaşdırır. Mənim heç vaxt yadımdan çıxmaz, bir qadın gəlmişdi mənim yanıma və qızı ilə bağlı məndən dərdləşdi. Qayıtdı ki, mən çox istəyirəm ki, qızım ailə qursun. Dedim ki, inşallah şansı gətirər ailə qur. Bax, qonşumuzda biri var idi, getdi ailə qurdu, alınmadı, bir uşaqdan qayıdıb gəlib. Ev yoxdur, mən ona da razıyam. Başa düşürsünüz fikir nə cür formalaşır. Təki ərə getsin, təki evlənsin. Sübut eləyə, cəmiyyət görsün ki, mənim oğlum evləndi, qızım ərə getdi. Amma nə cür, hansı formada, necə yaşayacaq? O ailə modeli köklüdürmü? Bir çox hallarda dəyərləri aşağı olan ailələrdə bu problemlər yaşanılır. Nəyə görə daha çox, məsələn, regionlarda bir region deyirdi ki, bizim regiondan kənara biz qız vermirik. Çünki tanıyırdılar bir-birlərini. Ailəni tanıyırdılar, ailələrdəki problemləri ən azından icma olaraq bilirdilər. Bu önləri bu rayondakı, o rayona qız verəndə əlbəttə bunlar o qədər də bir-birlərini tanımayacaqlar. Və təki ərə getsin, təki evlənsin mifini dağıtmaq lazımdır. Sizin sığınacağa, uşaq sığınacağında çalışırsınız. Sığınacağa müraciət edən qadınların, uşaqların daha çox hansı problemləri olur? Hansı problemlərlə bağlı sizə müraciət edirlər? Bizim sığınacağa ümumiyyətlə daxil olan uşaqların əksəriyyəti qeyri-rəsmi nikahdan dünyaya gəlmiş uşaqlardır. Elə uşağımız var ki, bacı-qardaşdılar, üç bacı-qardaşdılar, hərəsi bir qeyri-rəsmi ünsiyyətdən dünyaya gəlmiş uşaqlardır. Mən heç buna ailə də demək istəmirəm. Qeyri-rəsmi nikah da deyə bilmirəm. Və bu günləri müraciət edən qadınların əksəriyyətinin bir problemi var. Uşağımı tanımaq istəmir, uşağıma qarşı zorakılıq eləyir, uşağımın sənədini almaq üçün mən məhkəməyə müraciət edirəm, gəlmir, aliment vermir. Ən çox bu problemlər.
Boşanan qadınlar da rəsmi şəkildə ailə qurub, boşanan qadınlar da aliment məsələsində problemlə qarşılaşırlar. Bu da dəfələrlə mətbuatda müzakirə olunub ki, çox zaman qadınlar alimenti ala bilmirlər. Sizin vəziyyətdən çıxış yolu üçün hansısa təklifiniz varmı? Ümumiyyətlə, bir neçə müddət bundan öncə aliment fondunun yaradılması ilə bağlı bir təklif də gəlmişdi. Və mən düşünürdüm ki, bu əgər bunu dövlət qurumları dəstəkləyərlərsə, bu çox gözəl bir proqram olmuş olardı. Ən azından həmin o alimenti ödəməyən şəxslərin qarşısında artıq dövlətlə onun arasında bir məsuliyyət yaranardı. Bunun fərdi qaydada, əgər bu məsuliyyətə cavab vermirsə, aliment fondu alimenti bir tərəfə, uşağa görə verdiyi halda o vəsaiti o biri tərəfdən almaq şansı daha çox böyük olardı. Bu baxımdan aliment fondunun yaradılması mən düşünürdüm ki, yaxşı bir addım olardı. Günümüzdə ailə daxili zorakılıqla bağlı xəbərlər də yayılır ki, ailə daxili şiddət, zorakılıq kimi hallar artıb. Ailə daxili kriminal hadisələrə də biz çox rast gəlirik. Bunların səbəbləri nədir? Təkcə maddi problemlərdirmi? Yox, elə bax, həmin o ailə planlaşdırılmamasının səbəblərindən biri də o ailə modelinin düzgün təməlinin qurulmamasıdır. Bu günlərə əlbəttə böyüklər tərəfindən də kifayət qədər müdaxilələr var. Mənə hər gün nə qədər insanlar yazırlar, müraciət edirlər, nəvəmi görmək istəyirəm və ya qaynanam uşağı alıb vermir, yoldaşım uşağı gizlədir. Bunlar hamısı ailə daxili zorakılıq illər boyu formalaşıb, o ailədə formalaşıb və bu günləri bir düşmənçiliyə gətirir, çıxardır o ailələri. Hal-hazırda bizdə nə qədər işimiz var, məhkəmə işlərimiz var ki, əksəriyyəti ata tərəfindən övladının anadan alınaraq gizlədilməsidir. Məhkəmə qərar çıxardır ki, uşaq anaya verilsin, ata uşağı götürür və gizlədir və deyir ki, mənim meydimin üstündən keçərsən bu uşaq ala bilsin. İcraçılar hara baxır? İş ondadır ki, baxın, icraçılar elə Nurayın məsələsində neyə bilir? Yəni, burada artıq valideynlərin bir məsuliyyəti və buna görə nələri etməlidirlər. Qanun bunu necə tənzimləyir? Bununla bağlı çox böyük maarifləndirmə işi aparılmalıdır. Düzdür, bu günləri artıq telekanallarda da müzakirələr gedib, amma əlbəttə yaxşı olar ki, bu şouya çevrilməsin, həllini tapan bir keyslər olsun, hadisələr olsun. Ailə daxili zorakılıq iki tərəfin əlində alət olan uşaqların daha çox, belə deyək də, probleminə çevrilir. Bunun ortalıqda qalan uşaq olur. Valideynlər öz çəkişmələrində, öz egolarında, öz problemlərində uşaq əslində daha çox əziyyət çəkir. Və bunu artıq tək mən demirəm, bunu cəmiyyət görür, bunu bizim apardığımız işlərdə də görürük. Hər iki tərəf istədiyini aldıqdan sonra monitoring edirsən, görürsən ki, əslində bunların davası mal, mülk, pul və ya prinsiplərdir. Görərsən sənin başı və nə oyunu açacam divizinə əlində əsas tutaraq, uşaq yenə ortalıqdadır. Və bugün neçə elə uşağımız bizim sığınacaqdadır. Valideynlər arasında o çəkişmələr nəticəsində uşaq artıq hüquq mühafizə orqanları tərəfindən bizə istiqamətləndirilir. Çünki ata-ananı döyür, uşaq bunu görür, müdaxilə etmək istəyəndə kim döyülür? Uşaq da döyülür. Zərbən uşaq yeyir. Biz bu uşaqları qorumalıyıq. Və uşaqları qorumaq üçün qanunları daha çox təbliğ eləmək lazımdır. Qanunları sadə dildə izah eləmək lazımdır. Bunu regionlarda çox böyük kampaniyalar keçirmək lazımdır. Çünki ən çox biz bu hallarla regionlarda rastlaşırıq. İllər öncə bir proqram vardı, uşaqların internatlardan, uşaq evlərindən ailələrə verilməsi proqramıydı. 10 illik müddət nəzərdə tutulsa da heç bir nəticə əldə olunmadı. Bildiyim qədər proqramın nəticəsində uşaq evləri tədricən ləğv olunmalı idi. Nə səbəbdən bu problem həll olunmadan qaldı? Ümidlər var idi amma. Deinstitutlaşma proqramı ümumiyyətlə çox gözəl bir proqramdır və 10 il müddət çox azdır bu proqramın fəaliyyəti üçün. Azərbaycan yeni qurulmuş bir respublikadır. Sovet dönəmindən sonra 25-26 il ərzində formalaşan bir respublikanın bu günləri birdən-birə deinstitutlaşma proqramına girib və bunu həll etmək və bu proqram çərçivəsində uşaq evlərini bağlamaq da düzgün deyil.
Burada baxın, elə söhbətimizin əvvəlində biz cəmiyyətin ənənələrə daha çox üstünlük verməsindən danışdıq. Qanunları az bilməsindən danışdıq və bu günləri daha çox o qanunları izah edərək institutlaşmanın nə olduğunu cəmiyyətə aşılamaq problemi yarandı. Hamı elə bildi ki, internatların qapıları açılacaq, uşaqlar ailələrə veriləcək və buna görə ailələr vəsait əldə edəcəklər. Görürsünüz, yenə o vəsaitə gəldi çıxdı. Amma halbuki uşaq hüquqları haqqında qanunda da göstərilir ki, uşağın qəyyumu valideynidir və dövlətdir. Valideyn uşağı götürür uşaq evindən və düşünür ki, vəssalam, sabahdan dövlətimiz mənə külli miqdarda vəsait verəcək, mən də bəy balası kimi dolanacağım, uşaqlarımı da dolandıracağım. Bunun üçün mexanizmlər yaradılmalıydı birinci növbədə. Denizlatlaşma proqramında alternativ xidmətlərin, mərkəzlərin yaradılması əsasıydı. O mərkəzlər yaradılmadığından denizlatlaşma proqramı hələ də davam edir. Yəni, bu hələ bitməyib. Amerika kimi böyük bir dövlət denizlatlaşmanı 25-30 il müddətində həyata keçirdi. Yəni, bu çox İlki qısa bir nəticələr var mı bəs bizim ölkədə? Əlbəttə, əlbəttə var. Ən azından bu günləri Azərbaycanda artıq alternativ xidmətlər olan kiçik qrup evləri yaradıldı. Mərkəzlər yaradıldı, reabilitasiya mərkəzləri yaradıldı. Axı, uşaq evlərimiz bizdə təkcə atılan uşaqlar deyil, internat məktəbləri təkcə imtina olmuş uşaqların internat məktəbi deyil. Qüsurlu uşaqlar var, onlar üçün reabilitasiya mərkəzləri yaradıldı və bu istiqamətə qədər də çox böyük işlər aparılır. Bu günləri bunu danmaq mümkün deyil. Elementar qeyri-hökumət təşkilatlarının nəzdində bu günləri əgər sığınacaqlar yaradılıbsa, bunun özü alternativ xidmət deyilmi? Biz həmin uşaqların uşaq müəssisələrinə düşməməsi üçün, ailələrə bərpa olunması üçün bu sığınacaqları yaradırıq, formalaşdırırıq. Yox, əgər şansı yoxdursa, əgər 100 uşaqdan onun ailəyə qayıtmaq şansı yoxdursa, o zaman dövlət müəssisəsinə uşaq istiqamətləndirə bilər. Amma ən böyük aksent bu günləri uşaqların ailələrdə yaşamasına vurulur. Yaşı bitdikdən sonra uşaq evini, internatları tərk edirlər, uşaqlar tərk edirlər və onlar işsiz, evsiz, köməksiz qalırlar. Çox zaman dövlət qayğısına məhrum olurlar. Sizcə dövlət niyə bunu, hansısa aidiyyatı dövlət qurumları bu hansısa mexanizmini tapmırlar, hansısa bir problemin həllini tapmırlar? Amma var, bu günləri həmin mexanizmlər var. 2015-ci ildən uşaq evləri, internat məktəblərini bitirmiş, valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün məzun evi açıldı. Yəni, bu masa hazırdadır. Çox böyük bir kompleksdir. Və onun açılışı, mən özüm orada iştirak eləmişim. Yəni, mən bunu hansı internetdə oxumamışam, mən özüm görmüşəm oranı, şəraitində görmüşəm. Və yüzlərlə məzunlar həmin evlərdə yerləşdirildi. Onların 3 aylıq kamlaq xərcləri ödənildi ilk öncə. O 3 ay müddətində onlar kurslara, əlavə kurslara gedib və işlə təmin olunmaq üçün Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinin kurslarını keçdikdən sonra işlə təmin olunması həyata keçirildi. Bu günləri həmin məzun evlərində nə qədər artıq ailə quran gənclər də var. Və bir ay bundan öncə İkinci bir məzun evi də açıldı. Bir çoxlarında bəlkə də fikir var ki, Azərbaycanda o qədər atılmış uşaqlar, xeyr. Həmin evlər bilirsiniz kimlər üçündür? Tam valideyni olmayan, valideyn hüququndan məhrum olunmuş, ortada qalmış kimsəsiz uşaqlar üçün nəzərdə tutulur. Amma yox, əgər valideyn sadəcə, evi də var, sadəcə uşağını müəyyən bir dövrdə baxımsız qalmasın deyən uşaq evinə qoyubsa, o uşaq oradan çıxdıqdan sonra zəhmət çəkib ailəsinə getsin. Mən başa düşürəm, 9 il, 10 il uşağına heç bir diqqət göstərməyən valideyn 18 yaşa çatdıqdan sonra da o diqqəti, qayğını göstərməyəcək. Bunun üçün demək, başqa mexanizmlər işlənib hazırlanmalıdır. Və düşünürəm ki, yaxın zamanlarda bu problemlər də həll olunacaq. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Dəyərli Kanal 13 izləyiciləri,
Bu dəfəki qonağımız Azərbaycan Uşaqlar Birliyinin rəhbəri Kəmalə Ağazadə idi. Siz müzakirə etdiyimiz məsələyə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.